Salam, dəyərli Hüsn TV izləyiciləri, hər birinizi salamlayıram. Sizinlə mən siyasi blogger Orxan Ağayevdir. Əgər kanalımıza abunə deyilsinizsə, buyurub kanalımıza abunə olub və bəyənmə düyməsini basa bilərsiniz. Sizə bugünləri Mehriban Əliyevanın killeri haqqında danışacağım. Kimdir bu killer, nə işlə məşğul olur, bu killerin elədiyi və törətdiyi cinayətlər haqqında danışacağım. Bəli, qısa olacaq videom. Bu Zalov İsmail adlı bir şəxs var. Rusiyada qardaşlarımızı həbs elətdirir. Kim hakimiyyət yönlü çıxışlar eləyirsə, dərhal həbs olunur bu insan. Bəli, Elvin İsayevin Ukraynadan tutulub Azərbaycana gətiriləndə həmən təyarədə həmən bu Zalov İsmail olub aldığı məlumat belədir. Bəli, indi də hal-hazırda onun şəkillərini izləyirsiniz. Bu insanın kəsdiyi başa sorğu yoxdur. Çünki bu Mehriban Əliyevanın sifarişlərini yerli yetirir. Mehriban Əliyeva kimi istəsə öldürtdürür, kimi istəsə diriltdirir bu insanın əli ilə. Bəli, bu insan hakimiyyət tərəfindən çox güclü maliyyə dəstəyi alır. Bəli, yəni Mehriban Əliyeva tərəfindən. Hakim ailəyə kim dili uzadarsa, kim haqq sözünü deyərsə, həmən bu Zalov İsmail o insanın başını kəsir. Və o insanı ya Azərbaycana gətirdirir, ya da onu olduğu ölkədə məhv eləyir. Əziz Azərbaycanlılar, ayıq olun. Çünki bu Zalov kimi əclaf, şərəfsiz, çaqqal hələ ana doğmayıb. Bunu paylaşın ki, bütün Azərbaycan xalqı Mehriban Əliyevanın killerini tanısın.